Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Xırdalanda Heydər Parkına yaxın, Sultan Şallıq sarayına yaxın bir mənzilimiz çıxıb satışa. Biz mənzilimizin giriş hissəsindəyik. Daxil oluruq yataq otağına. Bu yataq otağıdır mənzilimizin. Tam təmir olunur, vərilir mənzil. Laminatla qapılar qalıb. O da 2 günə qoyulacaq. Mənzilimizin bu yataq otağıdır. 7 mərtəbənin 1-ci mərtəbəsində yerləşir. 52 kvadrat 47 minə. Bu qonaq otağıdır. Qonaq otağındayıq. Binada qaz, su, işıq, internet var. Daimidir. Bu da mətbəximizdir. Geniş mətbəximiz var. Mətbəxin yeri istipoldur. Bahalı qranit daşlardan istifadə olunub. Hər bir otağa pəncərə düşür. Kombi xəttləri də çəkilib hazırdır. Alıcı tərəfindən qoyulacaq. Binanın axranı, komendantı, kamera sistemi, geniş həyəti var, parkovkası, yola yaxın. Çox gözəl bir yerdə yerləşir mənzilimiz. Koridor da genişdir, böyüdür. 7 mərtəbənin 1-ci mərtəbəsi. Qapılarla laminat vurulub, tam təmirli mənzil veriləcək alıcıya. Hazırdır mənzilimiz. Bu da sanuzerdir. Abunə olmağı yaddan çıxarmayın. YouTube'da da bizim evlərimiz var. Əli Əmlak vurun, yazın. Çıxacağım orada. Mənim elanlarım oradadır. Təşəkkürlər, hörmətli izləyicilər.